Salam izleyiciler, Arzu yoldaşlar, her birinize salam olsun. Bu şerşendi, bu ağrıdan yekədi, çox yekədi. O girir ağrının yuvasına, girir oradan ürək istəyən ağrını tutur, aparır, yiyir. Ha, bu işi vəzifəsi odur ki, ana ağrıları yisin. İndi mən bunu biraz sakitləşdirmişəm vurub. Bu vicdansız partlayır burada. Deməli bunu nağarmaq lazımdır. Bunu ilk öncə bu qənətləri yandırmaq lazımdır ki, bu vicdansız uça bilməsin ilk öncə. Bu neçədənsin vurmuşam, uçub qaçdı. Ha, indi daha bu qaça bilməz. Yandırdım qanadı. Bu da uçub qaça bilməz. Burada axşama kimi çabalasa da qaça bilməz. Mümkünsüz işdir. İndi diqqətlə baxın buna. Görün buna boyda həngamədir, iynəsi, zadı, hər şeyi kak palojla. Deməli bu ağrının ən qəddar qatı düşməlidir. Adı şerşəndir. Orada iki qat qatdan artı köpoğlu açılmış. Vicdansız oğlu. Baba. Bu boyda. Bu qanətlərini yandırmışam. Mənim də işim odur da. İndi uçursa demə qanətləri məhv eləmək lazımdır. Uçan əhdacın həşaratdır. Nə də olur ki, uça bilməsin. Bax. Görün nə boyda şeydir bu. Bu ağrının ən qatı düşməlidir. Əvvəl bala şey eləyir. Bu indi hal-hazırda bu bala yetişdirir hardasa. Bundan bir 10 dənə öldürmüşəm burada. Hardasa bala yetişdirir. Bu bala çıxardandan sonra bunlar elə kütləvi surətdə arxanıya basqın eləyir. Analı, balalı qışa hazırlıq görürlər özləri üçün. Bunun sifətinə baxın, vicdansız. Bunun görünən sifəti var, vicdansız sifəti. Dəhşət sifəti var. Adam qorxur, zəhmi basıb. Dükanı da var ha. Sanca bilir. Bu indi sancanda insana nə cür təsir edib bilmirəm. Bir onu bilirəm ki, dükanı var indi. Burada gəzir bu. İndi mən bunu aparacağım, götürüb aparıb verəcəm cücələrə. Cücələr bununla məşğul olsunlar. Gəl görüm pipi yox. Hoppa. Saçmaq istəyir vicdansız. Bu aparım verim cücələr buna məşğul olsunlar. Biraz. Cücələr də qorxur bunlar. Getdi düşdü.